Və həftənin qonağını təqdim edəcəyik sizə. Bilirsiniz, həftənin ardınca da hər həftə, həftə ərzində baş verən hadisələri bir nəfərlə müzakirə edirik. Bu dəfə də millət vəkili Hadır Əcəbli ilə söhbət aparmışıq. Görək, həftə ərzində baş verənlər onun yadında necə qalıb? Siz də bu müddət ərzində Günə Doğrunun Facebook səhifəsindən və qaynaq xəttimizdən bizə həftə yadınızda necə qaldı sualınıza cavab yaza bilərsiniz. Həftə hadisələrinə maraqlı və bir qədər də siyasi baxışımız olacaq. Müsahibim Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Əmək və Sosial Siyasət Komitəsinin sədri, siyasi elmlər doktoru Professor Hadı Rəcəblidir. Türkiyədəki son konstitusiya referendumundan sonra ölkə üzrə məruzəçilər hesabat hazırladılar ki, Türkiyə monitoring mərhələsinə qaytarılsın. Amma onların bu istəyi baş tutmadı. Avropa Şurası Parlament Assambleyasında gərgin müzakirələrdən sonra Türkiyənin post-monitoring prosesindən monitoring mərhələsinə salınmasına dair müddia olduğu kimi saxlanıldı. Hadı Rəcəbli Avropa Şurası Parlament Assambleyasının bu qərarını haqsız sayır və qurumu qərəzli adlandırır. Türkiyə ilə bağlı atılan addım bir də onu göstərdi ki, bu qurum ədalətsiz, qeyri-obyektiv, ikili standartlara tamamilə uyan və kiminsə diktəsi ilə qərar qəbul edən qurumdur. Onlar istəyirlər ki, xaos olsun, yalancı demokratiya, özbaşınalıq, hərcimərcilik demokratiyası olsun və Türkiyədə dizə söksün. Prezident İlham Əliyev əmək pensiyaları haqqında dəyişiklik edilməsi haqda fərman imzaladı. Millət vəkili bu addımın gələcəkdə pensiyaların məbləğinin artırılmasına səbəb olacağını bildirir. 3 milyard 400 milyon sosial sığorta fondudur. Bunun 1 milyard 200 milyon manatını dövlət büdcəsi ödəyir. Yəni, sığorta fondu o vəsaiti yığmır ki, adamlara qaytarsın. Bu addımın zaman-zaman bu vəsaitin artmasına da xidmət edəcək və eyni zamanda insanlarımızın pensiya haqqının artımına da xidmət edəcək. Müsahibim pensiya yaşının 65-ə qaldırılmasının cəmiyyətdə birmənalı qarşılanmaması ilə bağlı fikirlərini bölüşür. Kişilərdə pensiya yaşı 4 il müddətində gəlib 65-ə çatacaq, qadınlarda isə 10 il müddətində gəlib 65-ə çatacaq. Və belə olan təqdirdə insanlarımız heç bunu istəyə eləməyəcəklər. Azərbaycanda orta ömür artır, insanların sağalmığı bəs qədərdir. Onların görürsən, yaşı pensiya yaşına çatır, amma gümrah, şux, sağlam adamlardırlar. Onların hamısı işləmək istəyirlər. Avtobusda quraşdırılan kameranın yaddaşına həkk olunan bu görüntülər isə sosial şəbəkələrdə əsas müzakirə mövzusu oldu. Sərnişin sürücüdən avtobusu saxlamasını tələb edir. Sürücü isə dayanacaqdan kənarda saxlaya bilməyəcəyini deyir. Nəticədə sərnişin qadın sürücüyə fiziki təzyiq göstərir. Bu hadisə ilə bağlı Hadı bəyin fikrini alıram. O, yalnız ictimai qınaq vasitəsilə bu tip hadisələrin qarşısını alına biləcəyini deyir. O, qadına qarşı ictimai qınaq olmalıdır. Adamlar avtobusda qalxmalıdırlar ki, bazım, niyə belə edirsə? Niyə qaydaları pozursan? O, sürücünün bu günləri axı bu halda təqsiri yoxdur. Sən ona niyə əl qaldırırsan? Ali məktəblərə növbəti qəbul imtihanları keçirildi. 3 abituriyent təhsil ili bitməmiş 700 bal yığmaqla adını tarixə yazdırdı. Rəcəbli bildirir ki, qəbul imtihanlarında uğurlu nəticə qazanmaq üçün heç də repetitor yanına getmək lazım deyil. 700 bal toplama göstərdi ki, repetitordan çox valideynin uşağın təhsilinə maraq göstərməsi və təhsil müəssisəsinin uşağın elmi savadının biliyinin artmasında rolu. Ağıldan qiymətli əmtəyə yoxdur. Və bu günləri sevindirici aldır ki, Azərbaycanda da ağla, elmə, xüsusi diqqət var, xüsusi maraq var. Geridə qoymaq üzrə olduğumuz həftə Milli Məclisdə yeni qanun layihəsi qəbul edilib. Müsahibim son olaraq bu hadisəyə fikir bildirir. Turizm haqqında qanun birinci oxunuşda artıq parlamentin deputatlarının dəstəyini aldı. Bu qanun çox eksklüziv bir qanundur, bu qanun həcmcə böyük olan qanundur. Amma demək olar ki, turizmin bütün sahələrini əhd etdi. İnanıram ki, həftə Hadır Əcəblinin şərhində sizə maraqlı oldu. Gələn həftənin hadisələrini növbəti qonağımızla müzakirə edəcəyik. Elə həmin həftənin geridə qoyduğumuzdan daha uğurlu olması diləyi ilə.